Salam değerli izleyicilerim, mən Rəngsaz Elşan Usta, yenə sizinləyəm. Bugünləri mən 210 markalı avtomobilinin çəkişini eləyib sizə göstərmək istəyirəm ki, maşın gəlib lotka kraskalanacaq, yəni ki, dam kraskalanmayacaq zavodskoy olduğuna görə. Maşının lotka kraskalayacaq, yiyəsi uca tədarikini görüb, yəni təkərləri dəyişib disklərlə bir yerdə köynə təkərlər qoyub buna. Bəzi aksesuarları da özü söküb, sağ olsun kömək edib yenə mənə. Burada göstərmək istəyirəm sizə, birinci bagajdan başlayacağım. Bagajda belə bir qüsuru görürsünüzsə, daş dəyib, nə dəyib, bura batıb və burada da batıqlar, yüngül batıqlar ki var, mən bunları özüm düzəldəcəm. Həmçinin də bu hissədə batıq var, az bir miqdarda, bunu bilmirəm, göstərə bilirəm yoxsa yox. Belə bir qırağdan yəni baxanda, profildən baxanda burada batıq görünür. Bəzi-bəzi yerlərdə yüngül batıqlar var. Rəndələnən yerlər atmetika vermişəm ucaya, yəni rəndələnəcək. Burada hündürdür bura. Bilmirəm nəyə görə. Maşında yəni ciddi bir əzik udarzadı yoxdur. Burası sadəcə olaraq yüngül batıqlar zatlar var. Bu hissələrdə qırışlar var, yüngül. Və qapının üst tərəfində yəni verəncinə görürsünüzsə burada batıq var və qapılarda da var yüngül, iki dənə yerdə qapıda var, qırlarda da həmçinin rəndələnən yer və batıqlardır. Burada bunu yiyəsi yəqin ki görməyib, mən burada yazmışam batıqdır və burada isə bilmirəm içərdə açar qalıb nə qalıbsa, burada bura biraz hündürdür. Bu hissələrdə yəni iki dənə hündürlüyü var. Faralar əl vurmayacaq, bamperi söküb paykaya aparacaq, bamperdə çat var, həmçinin də bu hissəsi yoxdur bunun. Yəqin ki, haçansa dəyib qırılıb, yoxsa nədirsə. Və bu hissələrdə belə bir batıqlar var, rəndələnən yerlər. Burada da ciddi bir belə batıq yoxdur, sadəcə olaraq belə dalğa fason var burada. Ona görə də bunların hamısını işləyəcəm. Bunlar hamısı rəndənin yerləridir. Belə solmalar var maşında. Ucayiyyəsi buna görə narahatdır ki, yəni başlayacaq get-gedə solmağa. Problemlər yaranacaq. Bagajda da ucay başlayır özünü bir uza verməyə. Bilmirəm nəyə görə. Mən bunu Alman lak ilə istifadə edəcəm. Kraskal lak Alman olacaq. Standox işlədəcəm mən burada. İnşallah maşını başlayıram. Bəzi-bəzi şeyləri var, yəni onları söküm. Ondan sonra epoksid, şpaklovka, nə istəsə, onları etap-etap çəkib sizə göstərəcəm. Hələ ki söküntüyə başlayıram. Dalqabağ bamperlərdir və padnoşkalardır. Bunlar sökülməlidir. Kapotun və trafiki də sökülməlidir. Və bəzi-bəzi şeylər, güzgülər, zatlar, bunlar hamısı söküləcək. Dama əl vurmayacaq, dam əla vəziyyətdədir, dam zavası qoydu. Sadəcə olaraq polirovka eləyib rəngini açacaq ki, düzəlsin. Burada ləkələr, zatlar var, onların hamısını təmizləyib aparacaq. Belə bir şəkildədir, inşallah etap-etap bunları çəkib sizə göstərəcəm, dəyərli istəyəcək. Beləliklə, bütün maşının quruntlama işləri yəni tamamlanıb. Burada mən çəklişdə gecikmişəm. Müəyyən şeylərə yəni diqqət eləmişəm ki, yüngül az bir miqdarda bu hissələrdə və bu hissələrdə belə bir yer var idi. Bu hissələrdə rəndələmişəm, amma qrunt vurmuşam. Bagajda müəyyən yerlər ki var idi, onların hamısını işləmişəm. Və bu hissələrdə də həmçinin qıraqlarında belə paslar var idi, qırılan qıraqlarında obşi 4-ünü də işləmişəm. Burada da yüngül batıq var idi, onları da düzətmişəm. Həmçinin də bu hissələrdə, qapılarda yüngül paslar zatlar var idi, qırışlar var idi, onları düzətmişəm. İndi maşını mən hal-hazırda başlayacağım yumağa. Çünki maşının quruntu sürtülüb, bəzi detallar ki var idi, orada rəndələmişəm və sürtmüşəm. Maşında dediyim kimi ciddi bir qüsur yox idi, sadəcə olaraq yüngül solma
var idi maşında, bəzi yerlərində, bir-iki detallarda. Ona görə də yiyəsi bunu belə qərara gəldi ki, yəni bunu lotka kraskalasın. Damı kraskalamayacağım. Bu detallarımız hazırdır. Bunları indi hal-hazırda asmışam, yuyacağım və səhərə qədər quruyacaq, başlayacağım kraskalamağa. Padnoşkalar oradadır. Aksesuarlar da buradadır. İnşallah Allahın köməkliyi ilə başlayıram maşını yumağa. Otido. Ondan sonra kraskaya başlayacağım. Bu sabah lazı. Hələlik mən bunu kısa bir video sizə çəkib göstərəcəm, dəyərli izləyicilərim. Beləliklə, dəyərli izləyicilərim, maşının bütün kraska işləri, lak işləri yəni tamamlandı. Mən bunları sizə ətraflı göstərmək istəyirəm. Maşını lotka kraskalamışam və maşını dediyim kimi bazanı və lakı standoxdan istifadə eləmişəm. Maşını göstərmək istəyirəm sizə. Bagajda gördüyünüz kimi heç bir qüsur yoxdur bagajın. Bu hissələri yəni düzəlib və bu hissələr düzəlib. Burada çürüklər zatlar var idi. Bunlar hamısı düzəlib. Bu hissələrdə də paslar var idi. Bunları da hamısını bərpa eləmişəm. Burada yüngül təmizlik işi qalıb. Bunları açıb təmizləməliyəm. Kraska bu hissəyə qədər gəldi. Belə qərara gəldi. Çünki qıraqlarda korroziyalar olduğuna görə, ona görə bu hissələrdə korroziya olduğuna görə məcburiyyət qarşısında bu hissələri kraskaladım. Amma mən bunu bağlamışdım. Bunu kraskalamamışam. Sizə göstərmək istəyirəm ki, maşın mən salafanları sökmüşəm. Maşın belə bir qaydadadır. Maşında qətiyyən valına qırış söhbəti ümumiyyətlə yoxdur. Heç bir yerdə, yəni ümumiyyətlə yəni qırışdan, zatdan, yəni söhbət gedə bilməz qətiyyən heç bir yerində heç bir yerində qətiyyən bir qüsur yoxdur. Qırlanın dodaqlarına qədər hamısı işlənib, kraskalanıb, həmçinin də bu hissələr gördüyünüz kimi. Maşını mən dünən kraskalamışam. Heç bir qüsur qalmayıb maşında. Bu hissələrdə qırışlar var idi, belə dalğalar var idi. Bilmirəm nədən idi, şpaklövkan vurmuşlar, nə inəmişlər. Heç bir detalların hamısı ideal bir vəziyyətdədir. Hətta qıraqlarını, təkərləri ona görə sökmüşəm ki, yəni bu qırlanın dodaqları içəri tərəfdən pilbizatırını, yəni ağzını əks tərəfə tutub, onu orada yəni həm bazanı, həm də lakını vurmuşam. İdeal bir şəkildə olsun. Qapı arası qubqadan istifadə eləmişəm. Qapı arası qubqadan istifadə eləmişəm. Çox gözəl alınıb. Yəni perexodun izi tez itsin deyə damına əl vurmamışam. Sadəcə olaraq bu hissədən kraskalanıb aşağı. Buferlər əla bir vəziyyətdədir gördüyünüz kimi. Buferlər başı ümumiyyətlə ideal vəziyyətdə idi. Həqiqətən, yüngül, bir-iki yerdə belə yüngül çatı var idi, onları da yoluna qoyduq. Spoilerlərdir, hamısı əla bir vəziyyətdədir. Spoilerlərdə qətiyyən sınıq çatı yoxdur. Və aksesuarlar hamısı qaydasındadır, bütün aksesuarlar hamısı kraskalanıb. Onu da kraskalamışam. Bu özününki deyil. Bu plastik özününki deyil. Bu mənim zapasımdır. Sadəcə olaraq öz üstündəki dəmirləri çıxardıb bu plasmasın üstündə taxıram ki, yəni bu da belə deyək, mənim işimdə mənə kömək olur ki, bunlar hamısı bir-bir yəni ayrı-ayrılıqda kraskalanır ki, plasmas kraskalanmasın.
özününkü buradadır. İnşallah onu da takacağız yerine. Aksesuarlar da yığılıb. Tarsovkasına kadar hamısı vurulub. Əla bir vəziyyətdədir. Bagajın üstü. Bagajın üstündə heç bir qüsur yoxdur. Yəni bu hissələrdə ki batıq var idi, burada batıq var idi. Mən bu batıqları çıxardandan sonra bu batıq, buradakı batıq yəni düzəldi, yerinə gəldi. Ona görə də burada hər şey əla çıxıb. Bütün nə qüsurlar var idi, hamısı düzəldi, hamısı ideal bir şəkildə. Onu da çıxartmışdım, sonradan taxmışam. Maşında pas, mas qətiyyən yoxdur. İdeal bir vəziyyətdədir. Kuzamız hal-hazırda süper bir vəziyyətdədir. İnşallah, dəyərli izləyicilərim, bunu mən yığacam. Maşının yiyəsi bəzi aksesuarları sökmüşdü. Yəni, qapının nikellərin zatlarını yəni, sökmüşdü. Çox şeyləri yəni, yiyəsi özü söküb, sağ olsun, köməkli eləyib yəni mənə. Amma maşını mən polirovka eləyəcəm. Polirovkadan sonra ətraflı olaraq yenə bunu səkib sizə göstərəcəm. Polirovka eləyib və yığandan sonra yenə sizə çəkib göstərəcəm. Çünki burada gördüyünüz kimi tozlar, zatlar var. Bunları da mən təmizləyəcəm. İnşallah ona görə də gözləyəcəyik. Maşın tam qurusun. Bir həftəyə qədər gözləyəcəyik. Sonra başlayacaq polirovka eləməyə. Ən azından bir həftə gözləməliyəm. Beləliklə, dəyərli izləyicilərim, maşının bütün yəni şkurka işi, polirovka işi yəni tamamlandı. Mən burada sizə göstərmək istəyirəm. Bəzi detallarda, yəni ki, xırda tozlar zatlar ki var idi, yəni bunlar getdi, düzəldi. Ətraflı olaraq göstərmək istəyirəm sizə. Detalda heç bir əyrilik qalmayıb. Həmçinin də arxa bagajda da dərmanizidir. Bagajda kırlada heç bir qüsur yoxdur. Həmçinin də arxa kırlada, buferdə. Çox belə səliqəli bir şəkildə alınır. Mən burada standox işlətmişəm. David istədi. Qırış valnadan qətiyyən söhbət gedə bilməz. Ümumiyyətlə söhbət gedə bilməz, çünki bu maşında elə bir ciddi bir qüsur yox idi. Sadəcə olaraq bir-iki yerdə yüngül batıqlar ki var idi. Mən onları yoluna qoymuşam və kraskamıza davam eləmişik. Kraska da laq da mən burada standoxdan istifadə eləmişəm və maşını lotka kraskalamışam, damını polirovka eləmişəm, rəngini asmışam. Damla bura eynidir, yəni heç bir fərqi yoxdur. Polirovkanın da dərmanlarını qoxla işləmişəm. Çox effektivdir, həqiqətən. Yəni razıyam, narazı deyiləm. Belə bir şəkildədir maşın. Bəzi aksesuarlar var ki, onları yiyəsi özü çıxardıb. Qapının kantların yəni özü çıxardıb. Bəzi moldinglər, kamışlar hamısını özü çıxardıb. Bəzi şeyləri yəni yiyəsi özü çıxardıb bunu. Bunu mən sökməmişəm. Antenası da uca alınıb, dəyişiləcək. 2001-lə qoyulacaq. Belə bir şəkildədir maşın. Dəyərli izləyicilərim, təşəkkür edirəm. Var olun, mən izlədiyinizə görə like qoymağı unutmayın, abunə olmağı unutmayın.